Sözsüz ki anını yaşatmak istediklerim vardı, ha? Üzür istirəm səndən. Rafael, bir il oldu, bir il oldu. Yo, Afrin oldu onu. İnşallah. Ne danışım? Xəstəydi, Rafael. Hə, bəli. Altı il xərçəng xəstəsi idi. Əlimizdən gələni elədik. Olmadı, çünki insan həyatda nə istəyirsə onu çox şey əldə edəmək olur, amma Allahın işinə qarışma olmur. Çünki mənim həyatda ən əsas yerim anamdır. Üzr istəyirəm. Yox, üzr istəməyə görə yox, prosta mən hamıdan üzr istəyirəm. Axır vaxtlar çox həssasam, ümumiyyətlə həssasam. Elə onun üçün sürətli danışırsan, ötürməyə çalışırsan. Allah hər kəsin anasına, həyatdan köçənlərə rəhmət eləsin, qalanlara uzun ömür, can sağlığı. Hər kəs valideynin qədrini bilsin. Tanış da, dost da, onlar da sağ olsun, amma ananın yerini heç nə verməyə. Bunu gözləmirdim həqiqətən. Anam hər bir, necə deyərlər, rəqiblərimə qədər hamısını tanıyırdı. İtalyan kimdi, Ukraynalı kimdi, İranlı kimdi, adlarına qədər tanıyırdı və yarışa bir gün qalmış həmşə bizdə setka deyirlər, yəni ki, kim kimlə düşəcək, onları bilirik və yarışma həmşə qalmış çəkimi soruşurdu, atam da o da. Deyirdi, balı çox kökəlməklə sonra ağrıyasan və əməliyyat falan eləyəndə mamam da çox həssas idi. Ona görə demək olar ki, dizimdən 4 dəfə əməliyyat olmuşam, qolumdan bir dəfə və demək olar, əməliyyatlarımın ikisini bilib də, qalanını hamısını gizlədmişəm, demişəm ki, yarışa gəyirəm və yaxud demişəm ki, yarış deməmişəm, çünki həmişə həcanlı olurdu. Mən döyüşəndə sistem əzada oturub belə baxırdı. Ona görə deyirdim ki, məsəl üçün gedirəm seminar verməyə, çünki mən dünyanın hər bir yerində seminar verirəm və deyirdim, bir gün cavab verməyəcəm, seminarım olacaq. Çünki bir gün insan narkozda olur, istəmirdim ki, hiss eləsin, ancaq əməliyyatdan sonra deyirdim ki, mama bağışda və demədim, fikir eləyərsən. Anam mənim üçün həyatda hər şey olub, elə indi də hər şeyimdir. Belə... Yuxuma arada girir, amma həmir zaman xəstə olan vaxtı girir. Nə deyim daha?